Bakıda avtomobillərə qənim kəsildi, maşınların şüşələri sındırılaraq oğurluq edildi. Xətai rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən Masallı rayon sakini Rafiq Tağıyev saxlanılıb. Araşdırma zamanı onun Xətai rayon ərazisində 4 avtomobilin şüşəsini qıraraq nəqliyyat vasitələrinin salonlarından pul, telefon və digər qiymətli əşyalar oğurladığı məlum olub. Rafiq Tağıyevin ətrafında keçirilən əlavə əməliyyat tədbirləri ilə onun paytaxtı Nərmanov rayonunda da 10 avtomobildən oğurluq etdiyi müəyyən edilib. Atifor qaynağına fikirmişəm. Bunda da görürüm, telefon olunda telefon, pul olanda pul. Olub bir dənə telefon, bir dənə fikirəm. Puldakından 50 manat, 60 manat belə. Qeyd edilən faktlarla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayətçi başlanılıb və Rafiq Tağıyev barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.